Sizinle söhbət çox maraqlıdır və bu sualların ardı kəsilməyəcək, gəldikcə gəlir, çünki çox gözəl cavablar verirsiniz. Düşünürəm ki, çox yaxşı olardı ki, izləyicilərlə birgə bir meditasiya edək, onların izləyib qoşula biləcəyi bir meditasiya olsun. İstəyinizə görə mindfulness edə bilərik ya da hansı bir healing sağalma üstündə də edə bilərik, seçim sizindir. Kiçik bir mindfulness-dan başlayaq. Mindfulness necə? İlk öncə mən sizə aroma yağlarımdan tanış eləmək istəyirəm. Bunu sadəcə iyiliyim. Bura azca tökərək. Bu? Aha. Aha. Bu hissə sürtün hər iki tərəfə. Qulağın ətrafına. Okay. Bu isə breast-də. Bunu iyiliyin. Nəfəs fərqindəliyi yaradacaq sizdə. Burada isə yalnız və yalnız rahat frekansa keçəsiz deyə bunu biləklərinizə azca. Biraz çox oldu. Bu ama burada qaldı belə. İçərisində hər şey var. Hansı belki qoxunu mən daha seçirəm aralarında? Bizim ən güclü yaddaşımız qoxu yaddaşımızdır. Ona görə də ilk öncə mən aromaterapiyanı eləyəndə ən rahatı bu oldu mənə. Bunu daha yaddaşda saxlayıram. Bütün meditasiyalarımda artıq istifadə edirəm. Dərinə nəfəs alırıq. Nəfəsimizi üçüncü duru gözümüzə göndəririk. Oradan yavaş-yavaş gətirik qarın nahiyəmizə. Tutun orada nəfəsi, tutun, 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 yığın bütün gərginliyi orada, yığın, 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 yığın. Və yavaş-yavaş gətirin ağzınızdan. Və bir daha dərindən nəfəs alın. Nəfəsinizdə bir şar kimi şişmə baş versin. Sanki bir şam üflüyürsünüz kimi nəfəsi qaytarıb üflüyün. Və bir daha dərindən nəfəs alın. Sinədə tutun. Tutun buradakı sıxıntıları tutun, tutun, tutun. Və yavaş-yavaş gətirin. Göbəyinizdən iki barmaq yuxarıda əlinizdə qoya bilərsiniz. İki barmaq yuxarıda bir enerji alanı hiss edin. Orada sanki bir maqnit var. Bütün enerjiniz ora yığılır. Həyəcanlananda qarında bir ağrı yaranır. O ağrı olan yerdir. O hissədən bütün enerjinin orada toplaşdığını hiss edin. Hiss edin. Sanki istilik yaranır. O istilin yavaş-yavaş qalxdığını, o yumru bir şarın, ağappaq bir şar kimi təsəvvür edin, onun yavaş-yavaş qalxdığını və başınızın üstündə dayandığını hiss edin. Bu əsnada nəfəs almağı unutmayın. Fikriniz yayına bilər, düşüncələriniz yayına bilər. Hara getdiyinə bir baxın və onu sevgi ilə o ana dəvət edin. Başınızın üstündəki şarın enerjisini başınızdan aşağı tökdüyünü hiss edin. Saçlarınıza toxunduğunu. Alnınıza, qaşlarınıza, kipriklərinizə, göz qapaqlarınıza, qulaqlarınıza, yanaqlarınıza, yayıldıqca o istiliyi hiss edin. Burnunuza yayıldığını hiss edin. Nəfəs burnunuza yayıldığını hiss edin. Dodaqlarınıza, çənənizə,
ağzınıza, ağız boşluğunuzda o enerjinin yayıldığını hiss edin. Boynunuza yayılır, sizi rahatladır. Çiğinlerinize doğru akır. Axdıqca o hissliyi hiss edin. Necə bədəninizdə gəlsiyini hiss edin. Onurğanızda gəzdiyini hiss edin. Kürəklərinizdə. Sinənizə yayıldığını hiss edin. Ciyərlərinizdə hiss edin. O enerjini, o istiliyi yayılır, rahatlayırsınız. Nəfəsinizə fokuslanmağı unutmayın. Nəfəs al. Nəfəs ver. Nəfəs al. Nəfəs ver. Bir daha nəfəs al. Və nəfəs ver. Ciyərlərinizə, ürəyinizə doğru yayıldığını hiss edin. Burada biraz qalın. Hiss edin. Enerjinizin burada yayıldığını, ürək döyüntülərinizi hiss edin. Bu əsnada əlinizi ürəyinizə toxundura bilərsiniz. Ürək döyüntülərinizi hiss edin. Onunla tam bütün olduğunuzu hiss edin. Təşəkkür edin. Ürəyiniz döyündüyü üçün, sizinlə bərabər olduğu üçün təşəkkür. Və o enerjini yavaş-yavaş digər daxili orqanlarınıza yayıldığını hiss edin. Qaraciyərinizə, bağırsaqlarınıza, mədənizə yayıldıqca sizi rahatladığını, bədəninizlə tam bütün olduğunu hiss edin. Orqanlarınızda hiss edin. Orqanlarınızın var olduğu üçün təşəkkür. Əllərinizə doğru, dirsəklərinizə, barmaqlarınıza doğru yayıldığını hiss edin. Və o istiliyin sizi rahatlatdığını, bədəninizdə necə gəzdikcə sizə rahatlıq verdiyin üçün o enerjiyə belə təşəkkür edin. Və yavaş-yavaş digər daxili orqanlarınıza, cins orqanınıza yayıldığını hiss edin o enerjini. Orada istiliyi hiss edin. Qadınlıq enerjinizin necə alovlandığını hiss edin. Sakral çakranızın aktiv olduğunu hiss edin. Və yavaş yavaş sağ və sol yanınıza yayıldığını və sizi yenidən daha da o istiliyin bədəninizə yayıldıqca daha da rahatlatdığını hiss edin. Sol ayağınızdan topuğunuza doğru endiğini, o enerjinin bədəninizdə gəzdiyini hiss edin. Ayaq barmaqlarınızda gəzdiyini hiss edin. Ayağınızın yerə bastığını, yerlə bir kökləndiyinizi hiss edin. Bu əsnada fikirləriniz yayına bilər, uçuşa bilər. Çox normaldır. Onu sevgi ilə qəbul edin. O düşüncənin hara getdiyinə bir baxın. Və yenidən ana dəvət. Sağ yanınıza doğru yayıldığını hiss edin. Yavaş yavaş sağ ayaq parmaqlarınıza doğru yayılır, istiliyini yayır və istirahatladır. Bütün bədəninizə ağappaq enerji də hiss edin. Sanki ağappaq enerjiyə bürünmüşsünüz, bütün qara negativlərdən təmizlənmişsiniz. Bu enerji sizə yayıldıqca bütün bu boşluqlar,
bütün bu qara negatiflərin dolduğu yerlər hamısı boşluqlarındandır. O rahatlığı, boşluğu necə həzz verdiyini hiss edin. Sanki duşdan çıxmışsınız. Çox rahatsınız. Ayağınızdan yavaş-yavaş yuxarı qalxdıqca onurğanızın ən aşağısında bir lampa yandırın üzdümdə. Qıpqırmızı bir lampa. O lampanı ışıqlandırın, ışıqlandırın, ışıqlandırın. Daha sonra biraz yuxarı qalxın. Göbəkdən iki barmaq aşağıda bir lampa yandırın. Par-par parıldasın. Sakral çakranızı aktiv edin. Seksual çakranızı aktiv edin. Göbəkdən iki barmaq yuxarıda bir lampa yandırın. Par-par parıldasın. Solar plexus çakranı. İki sinənin ortasında bir lampa yandır. Par-par parıldasın. Ürək çakranı aktiv et. Sevgi alışverişi etməkdən qorxma. Boğazında bir lampa yandır. Par-par parıldasın. Özünü ifadə etmədiyin anlarda, deyə bilmədiyin sözlərdə hər bir şeydə oranı bloklayırsan, o lampanı par-par parıldan, qoy aktiv olsun. Yavaş-yavaş qalx, üçüncü duru gözündə bir lampa yandır. Par-par parıldasın. Başın üstündə tət çakranda bir lampa yandır. Par-par parıldasın. Onurğanın ən aşağısında büzdümdə qıpqırmızı yandırdığın ışıqdan bir kəndir çıxardı. Qarmaqlı bir kəndir. Gəmi necə özünü sahilə bərkidirsə, sən də o kəndiri yer kürəsinin tam mərkəzinə köklə. Bərkid özünü yer kürəsinin tam mərkəzində. Həyatının mərkəzində ol. Özünü mərkəzləşdir. Özünlə tam bütün ol. Büzdümdən, qıpqırmızı lampadan kəndirlərin torpağa bərkidildiyini gör. Olduğun yerə köklənməyi bil. Olduğun yerə köklə özünü. Və torpaqdan İki ağappaq enerji ki qalxır bədəninə, topuğundan gövdənə doğru, gövdəndən başına doğru yayılır. Başından ürəyinə düşür. Orta mərkəzləşdir. Ürək çakranda istiliyi hiss et. Təşəkkür et. Və gözünü həyata.